Vaxtınız xeyir olsun gənclər. Söhbət puldan gedən videolarımıza qaldığımız yerdən davam eləyirik. E, bu gün sizə telefonla rubl qazana biləcəyiniz yeni bir sayt göstərəcəm. Bundan əvvəlki videomuzda, yəni bundan əvvəl rubl qazandıran sayt göstərəndə mənim ordakı pullarımı sizə vermişdim. Təxminən 200 rubl var idi balansda, onu aranızdan 3 nəfərə bölüb göndərdim. İndi bu saytda düzdür, balansında pul yoxdur, amma siz özünüzə gəlib burdan pul qazana bilərsiniz. Yenə mən də burada sizlərin sayəsində pul toplansa, referanslardan pul gəlsə, onu aranızdan birinə verərəm. İndi hal-hazırda 3 rubl var, yəni bu heç kimə köməkli eləməz. Ona görə biraz toplansın, yəni aranızdan birinə verərəm. Mən həmişə, həmişə deyəndə yəni çox vaxt referansdan pul gələndə elə aranızdan birinə verirəm ki, yəni sizdən gəlib sizə yetsin. Saytımız budur. Burdan yəni gündəlik rahat məni minimumda 50 rubl falan qazanmaq olar bir sat vaxt ayırıb. Çünki məsələn burada tapşırıqlara e, belə deyim də, baxın 4 rubl bu tapşırığa verir. Burada işarələyim görün sizdə. Bundan başqa bu tapşırığa 1 rubl verir. Yəni bu dəqiq 70 rubl verir, baxın. Hər tapşırığa görə miqdarda dəyişir. 15 rubl verir buna. Yəni belə pullar qazanmaq olar. Burada tapşırıqlara görə verilən pullar çoxdur. Gəlin daha ətraflı baxaq saytımıza. Sayt haqqında bu məlumatı verim sizə. Ə, əsasən ödənişləri Payr eləyir. Yəni Payr hesabınıza buradan rubl kimi çıxarış eləyə bilərsiniz. Bir çox izləyici belə istifadə eləyir. Ən rahatı məncə odur, çünki sonra Payrdan da kartınıza göndərə bilərsiniz pulu. Məsələn, deyək ki, bu saytdan siz ə, 10 manat dəyərində rubl qazandınız, düzdür? Birinci çıxarış eləyirsiniz Payr-ə, Payrdan da kartınıza göndərmək olur pulu. Əgər eləyə bilməsəz, gəlin mənə yazın, köməkli edim. Deməli, əsasən burada tapşırıqlardır. Sizə tapşırıqlar verir, e, yəni bunlar rus dilində olur da. Ona görə burdan rus dilini yaxşı bilənlər daha yaxşı qazana bilər. Yəni düz tərcümə eləmək olur. Məsələn, belə bir dəqiqə yendiyim. Tərcümə eləyə bilərsiz, amma tərcümədə tapşırıqların şərtləri çox yaxşı yazmır. Ona görə başa düşmürsüz. Rus dili biləsən daha yaxşı olar burdan pul qazanmağa. Bu sol tərəfdə burda e, qazanmaq yeri var, yəni belə deyim də sizə. E, tutaq ki, YouTube-a aid tapşırıqlar verir. İndi yəni, bir dəqiqə açılsın bu. YouTube-a aid tapşırıq bu günlük yoxdur deyəsən. Yoxsa burada robot olmadığımızı təsdiq etməliyik. Nə ha gəldi. Deməli məsələn deyir ki, bu tapşırığı eləsən 0.3 rubl qazanırsan. Daha sonra aşağı gedirəm, daha çox verənlərə baxmaq istəyirəm. YouTube tapşırıqlarından az verir. Ona görə gəlirəm bu tərəfə, yəni bunlar çox yaxşı olmadı. Məsələn, birinciyə baxaq burada. Burada da 0.3. Yəni tapşırıqların miqdarı dəyişir. Ola bilər sizə 10 rubl verər, bir tapşırıqdan. Ola bilər 0.1 verər. Nə bilim 0.5 verər. Bu saytda çox paylaşmışıq. Yəni bir çox izləyici artıq buradan istifadə eləyir. Məsələn, baxın, burada da müəyyən pullar verirsə, deyək ki, 1 rubl qazandırır. Bundan başqa 0.20, 0.50. Dəyiyim kimi saytın yəni əsas məqsədi budur. Sizə rubl qazandırmaqdır. Eee, çox da vaxt azalmaq istəmirəm, yəni bu sayt haqqında məlumat verib Yəni əsasən bunlar göstərdimisə. Bir də ki, bu saytın özündə də, də, məsəl, məsəl, bələm, e, yəni, də, yani, də siz reklam verə bilərsiniz. Tutaq ki, sizin məsələn Facebook hesabınız var. Məsələn deyirəm də. Nə bilim hər hansısa bir sosial media hesablarınızın reklamını burada verə bilərsiniz. Eyni bunun tipdə işləyən başqa saytlar da var. Yəni başqa rubl qazandıran saytlarda mövcuddur. Siz orada baxa bilərsiniz. İndi bir dəqiqə buranı mən yeniləyim, çevirək bunu türk dilinə. Məsələn burada görev təqdim etməkdə yoxdur elə düzdür səhib bu 4 rubl verir. Baxaq görək bunun şərtləri nə deyir. Üstünə girirsiniz. Üstünə girəndə burada alt, e, alt bölmədə tapışdırılın şərtlərini yazırlar. Məsələn deyir ki, bu sayta giriş eləyin, e, qeydiyyat olun, e-mailinizi təsdiq eləyin, formu doldurun, bir dənə profil şəklini yükləyin, bir də ki, pul çıxarma ayarlarını düzəldin. Və salam. Yəni saytda hesab açırsınız, öz profilinizi yaradırsınız, sizə 4 rubl pul verirlər. Bu qədər. Yəni çox asan bir şeydir, tapşırıq. Bundan başqa, eee, aşağı gəlirəm. Çox pul verənlərə baxmaq istəyirəm, görüm onların şərtləri nədir. Onları oxumaq istəyirəm sizə. Məsələn, bu 5 dollar verir. Buna baxaq görək nə deyir bu. Başlığı asan tapşırıq yazılıbdır. Bunun tapşırıq belə uzundur, çox oxumayım. Yəni əsasən burada da hər hansısa bir sayta girib hesab açırsınız. Yəni bucür qazanclar əldə edirsiniz. Məsələn, bunun kimi başqa belə rubl qazandıran saytlar da mövcuddur. Olara özünüz baxa bilərsiniz. Gəlin lap burada belə araşdırın. Rubl türkçə yazın əsə. Yəni bizim dildə də çox olmur. E, bizim dildə yazanda yəni elə çox sayt gəlmir. Türkçə yazıb belə baxa bilərsiniz. Yəni belə Google-da da müəyyən saytlar mövcuddur. Gəlin lap mən sizə birini də deyim. Aviso saytı var. Aviso saytından da istifadə eləyə bilər. Yəni bu da istə belə rubl qazandırır Reynilə dediyim e, 200 rublu burada qazanmışdım mən. Yəni həm özüm toplamışdım, həm də referanslardan gəlmişdi. Və belə izleyicilərə vermişdim həmin qazancdan. E, bir dəqiqəcə iş eləyim hesabıma. İndi yenə digər saytda da müəyyən məbləğ toplansa, onu sizə göndərərəm. Baxın, burada 30 rubl toplanıbdı. Bir də yaxınlaşdırım. Görürsüz balansda 30 rubl var. İndi bu yenə toplamasını bir yüz olsun. Sonra bunu da aranızdan birinə verərəm. Yəni belə toplayanda sizin aranızda bölüşdürürəm onu da. Bu da eynilə onun kimi saydı. Hətta burada daha çox verir pul. Məsələn baxın bir tapşırıqdan 20 rubl verir. Daha sonra bu tapşırıqdan 5 rubl verir. Belə istifadə edə bilərsiniz. Baxın bundan 800 rubl verir. Bir dəyən tapşırıqdan 800 rubl. Yəni bizim pula çevirəndə hardasa 20 manata yaxın bir şey eldir də 16-17 manat bundan 10 rubl verir. Belə gənclər. Yəni saytın mantiqi budurdu. E, daha sonra məncə bəs eləyərəm çox uzatmayım, yəni vaxtdan az almayım. Çünki bu iki saytdan pul qazana bilərsiz. Aviso, bir də ki, yenidən qayıtdım e, Profit Center. Çıxarış edirsiniz pay hesabınıza, pay hesabınızdan da kartınıza göndərmək olar pulu. Əgər e, nə isə problem olsaam ə ya ni çıxarış elə bilmirsiniz və yaxud ödəniş barəsində problem yaşasanız. Gəlin bizim Telegram qrupumuza, yəni qrupumuzda verə bilər suallarınızı. E, Orda həm mən, həm də ki digər adminlər sizə kömək etməyə çalışarıq. Və bunu da qeyd eləyin videonun sonunda. Əgər bura qədər izləmisəssə, gəlin Telegramda mənə yazın. Özüm, yəni qəsdən bunu sona qoydum ki, yəni ən çox baxan izləyəcəyi keçsin bu. Ə, e, buyaqədər baxanlar gəlsin Telegrama mənə yazsın. Aranızdan birinə 50 rubl göndərərəm. Payerdə məndə hal-hazırda 50 rubl var. Onu aranızdan birinə göndərərəm. Yəni az da olsa bir yəni bəlkə bir işinizə yarayar. E, əsasən videonun sonlarında belə hədiyyə kimi şeylər verirəm sizə. Dəyiyim kimi Aviso saytına da pul toplansın, 50-yə çatsın, onu da yenə aranızdan birinə göndərərəm. E, yəni qazandığın pulu sizin aranızda bölüşdürürəm.